Bakını iki gün sonra sürət mərkəzinə çevirəcək Formula 1 yarışlarının təhlükəsiz şəraitdə keçirilməsinin təmini təbii ki, birbaşa güc strukturlarının üzərinə düşür. Daxili İşlər Naziri General-Polkovnik Ramil Usubovun yarış öncəsi ANS-ə verdiyi eksklusiv müsahibədə də Azərbaycan polisinin yarışlara hazırlığı barədədir bu müsahibə. Beləliklə, Daxili İşlər Naziri zəmanət verir, yarışlar tam təhlükəsiz şəraitdə keçiriləcək. Cənab Nazir, çox az qaldı Formula 1 yarışlarına və hüquq-mühafizə orqanları, o cümlədən Daxili İşlər Nazirliyi, xüsusilə polis bu yarışlara hazırlaşır, ciddi hazırlaşır. Nə vaxtdan başlamışsınız hazırlığa? Formula 1 yarışının hazırlığına biz artıq ötən ilin oktyabr ayından başlamışıq. Ölkə rəhbərliyinin şəxsi tapşırığı və nəzarət altında həm dövlətin daxili işlər orqanları ilə bərabər xüsusi xidmət orqanları, hüquq-mühafizə orqanları ilə birgə biz əsas qarşıda duran vəzifələrimizi biz bilirik. Asayişin qorunmasıdır, təhlükəsizliyin təmin olunmasıdır. Bu istiqamətdə artıq o vaxtdan hazırlıq işləri gedibdir. Xüsusi plan tərtib olunub. Həmin planı Daxili İşlər Nazirliyi, Xüsusi Dövlət Mühafizə Xidməti, Dövlət Təhlükəsizlik Xidməti və digər qurumlar onların rəhbərləri imzalamaqla, yəni artıq o plan üzrə biz bugünə qədər qabaqlayıcı, profilaktik tədbirləri həyata keçirmişik. Hazırlıq işləri də bugün də davam edir. Polisin əsas vəzifəsi nədən ibarət olacaq? Polisin əsas vəzifəsi hər zaman olduğu kimi yarış zamanı təhlükəsizliyin təmin edilməsi, asayişin qorunması, eyni zamanda hərəkət yollarında o təhlükəsizliyin təmin edilməsi. Sonra təbii ki, birinci növbədə biz bura gələn qonaqların, yarış iştirakçılarının, onları müşahidə edən şəxslərin təhlükəsizliyi birinci növbədə, yəni bunlara diqqət yetiriləcəkdir. Onlar harada yaşayacaq, yarışın keçirdiyi məkanlar, hərəkət zolaqları hamısı polis nəzarətində olacaq və polisin həm belə deyək, bayırda aparan xidmət sayəsi, bayır xidməti bu işdə cəlb olunub. Eyni zamanda polisin əməliyyat axtarış fəaliyyəti ilə bağlı da müvafiq göstərişlər verilib, kəşfiyyat işləri də aparılır. Mənim yadımda da Avroviziya musiqi yarışması rəfəsində də, Avropa oyunları rəfəsində də polis əməkdaşlarına ingilis dilini öyrədirdilər. Bu ənənə davam edir mi? Bəli, Müşahim müəllim, biz nəzərə alırıq ki, bizim ölkəmizə bu yarışlarda 6000-ə qədər əcnəbilər, yəni gələcəkdir, yarış iştirakçıları, qonaqlar gələcək, turistlər gələcək. Hər zaman həm də artıq şükürlər olsun ki, Azərbaycan Bakı şəhəri bir ilbəil beynəlxalq tədbirlərin keçirildiyi bir məkana çevrilib. Ona görə də polis əməkdaşlarının xarici dili, xüsusən ingilis dili bilməsi vacib şərtlərdən biridir. Ona görə kurslar yenə də davam etdirildi, təşkil olunub. Hazırda bu yarışlarla bağlı 1000 nəfərədək bizim şəxsi heyət, yəni ingilis dilini kurslarını keçib hazırdırlar ki, heç bir belə çətinlik olmadan xarici vətəndaşlarla təmasda ola bilsinlər, onlara müəyyən izahat işləri versinlər. Ümumiyyətlə, təhlükəsizlik tədbirlərinin gücləndirilməsi çərçivəsində əməkdaşların sayının artılması nəzərdə tutulurmu həmin günlər? Ümumiyyətlə, biz artıq ayın 15-dən gücləndirilmiş iş rejiminə keçirik. Yəni, gecə, gündüz, sutka ərzində bu növbəli əsasında gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcəyik. Və şəxsiyyətin artırılması, ümumiyyətlə, bu yarışın özünə birbaşa, onun təhlükəsinin təmin edilməsinə 3000-ədək daxili işlər orqanlarının əməkdaşı cəlb olunub. Lakin bu 3000 bu yarış zonasında cəlb edilir. Amma ümumiyyətlə, bütün Bakı qarnizonu Bakı şəhərində təhlükəsizliyin təmin edilməsi ilə bağlı, yarışların təhlükəsiz şəraitdə keçirilməsi ilə bağlı yəni cəlb olunublar. Amma konkret olaraq 3000 nəfər bizim şəxsiyyət məhz bu yarış keçirilən zonada fəaliyyət göstərəcəklər. Cənab Nazir, indi nəzərə alsaq ki, tədbir çox mötəbər tədbir olacaq. Dünyanın gözü burada olacaq və eyni zamanda mən bilirəm ki, burada əvvəlcədən müayinə tədbirlərinin də görülməsi planlaşdırılır. Ərazilərin yoxlanması, qabaqcadan hazırlanması. Heç şübhəsiz, bəli, biz təhlükəsizlik tədbirlərinin də komponentlərindən biri də xüsusən də o tamaşaçılar olan yerlərdə yoxlamaların aparılması, bizim daxili qoşulmasının
qoşunların xüsusi o istehkamçıları var ki, yəni o partlayıcı maddələrin müəyyən edilməsi, aşkar olması, onların zərərsizləşdirilməsi ilə belə qurumumuz var, məşğuldur. Artıq onlar bax bu gündən başlayaraq o işləri görüb, yoxlayıb, sonradan onları konkret olaraq polis mühafizəsinə verəcəklər. Həmin yerlər hamısı mühafizədə olacaqdır, düz yarışın sonuna qədər. Yəni təhlükəsizlik tədbirləri görülür. Eyni zamanda bizim bugün deyərdim ki, bütün ərazi boyu üzrə həm üz tanıma, həm belə video kameralarımız mövcuddur. Və bu video kameralar da lazım olan vaxtında bütün sutka ərzində çəkilişlər gedəcəkdir. Yəni nələri gətirə bilərlər əraziyə, nələri gətirə bilməzlər? Yəni xüsusi yasaq olunan, qadağan olunan predmetlər falan. Bu bilirsiniz, artıq bu Bakı əhalisi, vətəndaşlarımız bunları bilirlər, nəyi olar, nəyi olmaz. Əlbəttə ki, kəsici, deşici alətlərdir, hər hansı bir tez alışqan alətlərdir, belə alətləri gətirmək qətiyyən qadağandır. Xəsarət, hər hansı bir digər vətəndaşa xəsarət yetirilə biləcək o bərk maddələrdir, olmaz. Ola bilər, o su, kiçik butulkalarda sular olsun, soklar olsun, o da şüşə qablar yox, plastik qablarda ola bilər. Xüsusi geyim formalarında olacaqlar mı əməkdaşlarınız? Bəli, əməkdaşların bir hissəsi xüsusi jiletlərlə, xüsusi geyim formalarında olacaqlar ki, yəni onlar fərqləndirici nişanlarla, yəni bilsinlər ki, bunlar o, yəni orada xidmət aparan əməkdaşlardırlar. Bən hay canım nazir, yadınızdadırsa elə bir il bundan qabaq təxminən bu vaxtlar idi, mən sizinlə müsahibə götürmüşdüm və orada biz Avropa oyunları ərəfəsində danışırdıq və sual olduğu kimi yadınıza salmaq istəyirəm. Xarici kütləvi informasiya vasitələrində Azərbaycanda daxili vəziyyətin o qədər də sadə olmadığı barədə məlumatlar yayılır. Cənab nazir, onu soruşmuşdum. Güya Azərbaycanda kriminogen durum təhlükəli həddə çatıb. Nə deyərdiniz belə məlumat yayan mənbələrə? Nə dərəcədə əsaslıdır onların şübhələri və xofları? Müşahim müəllim, uzun illərdir ki, belə təbliğatlar gedir, amma hər bir xaricdən gələn insanlar da, yəni o qonaqlar da, Azərbaycan xalqının özü də, Bakıda yaşayanlar da ki, yəni Azərbaycanın hər yerində bu əminamanlığın özləri şahidləridirlər. Özləri gəlirlər dəfələrlə. Bura gələn qonaqların özləri Avropanın o mərkəzi şəhərlərində, paytaxt şəhərlərində belə əminamanlığın olmamasını özləri etiraf ediblər ki, Bakı daha təhlükəsiz şəhərdir, daha təhlükəsiz paytaxtdır. Amma əgər biz sadəcə bir rəqəmlərə müraciət eləsək, açıq aydın görülür ki, əgər Azərbaycanda hər 100 min nəfərə son 5 ildə 254 cinayət düşürsə, Avropanın, ya Şərqi Avropanın, ya Qərbi Avropanın ölkələrində hər 100 min nəfərə 2-3 dəfə bundan çox cinayət düşür. Yəni, bunun özü açıq aydın göstərir. Amma mən heç də o bir ölkələrdə vəziyyətin kritik olmaları haqqında fikir yürütmək istəmirəm. Sadəcə bizim ölkə haqqında belə haqsız mülahizələr söyləmək özü əlbəttə ki, ədaləsizlikdir. Azərbaycanda və onun paytaxtı Bakı şəhərində hələ Ulu Öndər Heydər Əliyevin 90-cı illərdə başladığı bax bu daxili sabitlik siyasəti çox möhkəm təməl üzərində quruldu və bu gün də cənab prezident İlham Əliyev rəhbərliyi ilə Azərbaycanda daxili sabitlik, əminamanlıq qorunub saxlanılır və vətəndaşlarımız üçün də, bizə bura gələn qonaqlar üçün də heç bir təhlükə mən görmürəm. Mən hələ sonuncu sual vermək istəyirəm cənab nazir. Azərbaycan xalqına, əhalimizə həmin gün yarışların aktiv tamaşaçıları olacaq insanlara tövsiyələriniz nə ibarət ola bilər? Tövsiyələrim nədir? Hər bir azərbaycanlı, birincisi, mən özüm də bir nazir kimi yox, bir vətəndaş kimi fəxr edirəm ki, belə bir möhtəbər tədbir Azərbaycanda keçirilir. İndi təsəvvür edin ki, dünyanın 188 ölkəsində Azərbaycanın adı səslənəcək, paytaxt Bakımızın adı səslənəcək. Azərbaycanlar üçün bu bir fəxridir, fəxarətdir. İkincisi də hər bir vətəndaş burada bir azərbaycanlı kimi, yəni biz ölkəmizi bir tanıtmaq, bir reklam eləmək imkanı da yaranır, belə deyək. Və mən düşünürəm ki, Bakı şəhərində yaşayan insanlar da, ondan kənarda olan azərbaycanlılar da bu asayişin qorunmasında aktiv hüquq mühafizə orqanlarına köməklik göstərəcəklər. Çünki vətəndaş köməyinin, o vətəndaş həmrəyliyinin biz hər zaman şahidi olmuşuq ki, ölkəmizdə əminamanlığın qorunmasında, təhlükəsizliyin təmin olunmasında Azərbaycan vətəndaşları çox ciddi həmişə rol oynayıblar və mən inanıram ki, bu möhtəbər yarışda da
onlar bu sabitliyin, əminamanlığın qorunmasına öz töhfələrini verəcəklər. Təşəkkür edirəm cənab nazir. Vaxt tapdınız, bizi qəbul elədiniz və düşünürəm ki, yaxşı bir tədbirdən sonra inşallah başqa bir vaxt yenə də görüşəcəyik və artıq bu dəfə xoş təəssüratlarımızı bölüşəcəyik. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun.